Boşanmaq üçün daha çox qadınlar müraciət eləyir. Niyəsini araşdırmışıq. Baxaq. Araşdırmalar göstərir ki, 6-7 il bundan öncə boşanma üçün müraciət edən 10 nəfərdən təqribən 7-si kişi, 3-ü qadın idisə son vaxtlar mənzərə dəyişib. Boşanma müraciət etmiş hər 10 nəfərdən təqribən 7-si xanımdır. Qadınlar daha çox meylidir. Dolanışıq çətindir, iqtisadi problemlər var. Əsas sosial şəbəkələrdir, evləri yıxır. Ev oturanındır, söz götürənindir. Bu telefonlara, bu... Artıq şeylərə baxıb ailəni dağıtmaq lazım deyil. Düşünmə ki, mən niyə əziyyət çəkeyim? Mən gerek taleyimi dəyişə bilim. Bəlkə ondan da yaxşı adamla rastlaşdım və həyat qurdum. Psixoloqların fikrincə, bugün qadınların boşanmaya daha meyilli olmaları ailədəki maddi gəlir balansının pozulması ilə bağlıdır. Məsəl üçün, qadın artıq daha çox evə maaş gətirməyə başlayır, artıq kişi iş tapa bilmir, işləyə bilmir. Burada bərabər hüquqluq pozulur. Qadın nə üçün ailəyə mən baxmalıyam, əgər sənin rolun artıq daha azdırsa deyib, ailədə yəni problemlərin miqdarı arta bilər və bu zaman artıq boşanma ilə də nəticə bilər. İqtisadi cəhətdən azad olan qadınların ayrılmağına səbəb olan digər amillər də var. Artıq qadın mən ərə gəldimsə, ər evi, gör evi deyib, yəni orada yaşamaq və sona qədər işgəncə çəkmək və sonucda həyatda mövcud olmağının səbəbini anlamamaq. Bu, özü ən böyük psixoloji travmadır. Müasir qadınlarımız əksər halda özlərini tanıyırlar, məqsədlərini bilirlər və ailədə zorakılığa məruz qalmış olurlarsa, bir mənalı şəkildə yeni həyata başlanğıc qoyurlar. Sosial şəbəkələrin də boşanma statistikasındakı dinamikaya təsiri var. Bizim apardığımız müşahidələr onu deməyə əsas verir ki, buna biraz sosial şəbəkələr və ailənin təməlinin möhkəm qurulmaması da burada böyük bir rol oynayır. Yəni, insanlarda artıq fərqindəlik yaranıb, belə deyək, ictimai qınaq, mentalitet burada hamısının rolu vardır. Bəzi qadınlar da bəzən də fikirləşirlər ki, boşansınlar və deməli aliment hüquqlarından bunlar istifadə edəcək, uşaqlara aliment veriləcək və onlar hardasa iş tapacaqlar və rahat bir həyat yaşayacaqlar. Həm analar, həm atalar bilməlidir ki, boşandıqdan sonra uşaqlar hansı faciəni yaşayır, hansı travmaları yaşayır. Daha qorxunç fəsadların olmaması üçün bəzən boşanma yeganə çıxış yolu olur. Amma baş verən hər xırda problemə görə məhkəməyə müraciət etmək də həmin problemin həlli deyil. Valideynlər düşünməlidirlər ki, boşanmanın ən ağır nəticəsini uşaqlar görürlər. Ona görə bu evlənən kimi başlamayın, bir şey bir şey var. Qoyun bir özlərinə gəlsinlər, bir planlaşdırsınlar, bunların xasiyyəti tuturmu, tutmurmu, bir arada yaşaya bilirlərmi, bilmirlərmi? Biri ağ deyəndə biri bozmu deyir, biri qatıq qaradır deyir, tutdurur, o birisini də məcbur eləyir ki, yox, bu qatıq qaradır və salam. Bu, hamısı önəmlidir. Bilirsiniz, mentalitet məsələsini qeyd elədi indi orada mütəxəssislər. Həqiqətən belədir. Məsələn, xarici ölkələrdə evlənməmişdən əvvəl bir yerdə yaşayırlar və bir-birini tanıma müddəti olur da. Bəli, bəli. Onlar da evlilik önəmli məsələdir. Çünki yəni ki, bir evdə yaşamaq nişanlılığa da bənzəmir. Tam fərqli xüsusiyyətlərdə olan nişanlı insanlar... Nişanlı günorta görüşür, gəzirlər, axşam hələsə öz evinə gedir. Ay, sağ ol, evdə o davranışlar üzə çıxır. Evdə görürsən ki, bu belədir, o elədir. Yəni, o müddət var da. Ən azından o müddət ərzində heç olmasa o uşağı dünyaya gətirmir. Yoxsa bugün evlənib, sabah uşaq dünyaya gətirirlər, birisi gündə deyirlər, biz boşanırıq. Bəs o uşaq yazıq deyil. Valla, nə qədər deyirlər. Özdə bizdə belə bir tendensiya da var. Çox təəssüf eləyirəm buna da. Kimsə kimdənsə boşanırsa, uşaq hansı tərəfdə qalırsa, o birisini düşmən elan eləyirlər. Yəni, o sənə ər kimi ola bilər ki, yaxşı deyil, amma o uşağın atasıdır, sən onu onun gözündən sala bilməzsən. O ata da uşağı görməlidir. Uşağın atadan da, anadan da götürəcəyi məsələlər var. Əlbəttə ki. Tərbiyə var.